Ermənistan Baş Prokurorluğu ex-prezident Serj Sarkisyanın bəraət hökmündən antikorrupsiyaya apellyasiya məhkəməsinə apellyasiya şikayəti verib. Ermənistan kütləvi informasiya vasitələri xəbər verir ki, bu barədə qurumun mətbuat xidməti məlumat yayıb. Serj Sarkisyan mayın 31-də dizel işində cinayət tərkibi olmadığına görə bəraət alıb. Məhkəmə iş üzrə digər şəxslərə 2013-cü ildə Kənd Təsərrüfatı Nazirliyində bitkiçilik idarəsinə rəhbərlik etmiş Flash şirkətinin sahibi Barsek Beqlaryan və Gevorg Arutyunyana da bəraət verib. Ex-prezidentə qarşı ittihamların mahiyyəti ondan ibarət idi ki, o 2013-cü ildə Flash şirkətinə fermerlər üçün subsidiyalaşdırılmış dizel yanacağının tədarükü üzrə tenderi qazanmağa kömək edib. Prokuror Sarkisyanın təqsiri bilinməsini təklif etsə də, sonradan müddətin bitməsi səbəbindən onun cinayət məsuliyyətindən azad edilməsini təklif etmişdi. Müdafiə tərəfi bununla razılaşmamış, Sarkisyanın özü isə təqsirini inkar etmişdi. Həmçinin işin iştirakçıları arasında keçmiş kənd təsərrüfatı naziri Serk Karapetyan və onun mavini Samvel Qalstanyan da var idi. Lakin onların ölümü ilə əlaqədar cinayət işlərinə xitam verdi.